tək parlayan nurlu çıraqdır. O bizi şəfqətlə sığallayanda, hərdən başımızı bir ana kimi, onun ətrafında biz də bu anda olardıq nur görmüş pərvanə kimi, coşqun bir çay kimi, bir bulaq kimi. Sən həyat eşqi ilə coşdun, sağladın, mümkün olsaydı açmaq qəlbini, görərdin orada həcc olub adın. Sən uşaq könlümün eşqi ilqarı, andıydın ustadın, dostun, yoldaşın. Bunun üçün bu addaş yanların önündə hörmətlə əyilir başım.